Mən rus deli, bir aşk üçün can qoymuşam bu əsərə. Mən məcnunam orduların sərkərdəsi bir dilbərə. Məhəbbətin dərmanı yox, yüz tutsam da təbiblərə. Ya can versin canan mana, ya tapşırsın quru yerə. Nemətsə də gözəl şeir, şair olan qəm deyir. Ömür keçir bu adətlə, uğurlu bir səadətlə. Görən məni nədir deyir saçlarına düşən bu dən? Şair, nə tez qocaldın sən. Dünən mənə öz əlində gül gətirən bir gəlin də gözlərində min bir sual. Heykəl kimi dayandı lal. O bəxtəvər gözəlin də mən oxudum gözlərindən. Şair, nə tez qocaldın sən? Ovçuluğa meyil saldım, gecə gündüz çöldə qaldım. Dağ döşündən enib düzə, bir ox kimi süzə-süzə neçə ceyran nişan aldım. Cavab gəldi güllələrdən, şair, nə tez qocaldın sən. Bəzən uca, bəzən asta, ötür sazım minsim üstə. Əhdi yalan, eşqi yalan, dostluğu da rüşvət olan, ürək yıxan bir iblis də üzəvari deyir hərdən. Şair, nə tez qocaldın sən. Saç ağardı, ancaq ürək alovludur əvvəlki tək. Saç ağardı ancaq nə qəm, əlimdədir hələ qələm. Bilirəm ki, deməyəcək bir sevgilim, bir də vətən. Şair, nə tez qocaldın sən. Saadet aşığıyam əzəl gündən, yaranmışam ilk baharın gülüşündən. Eşit məni ana torpaq, ana vətən, mən yenə də saadətə səs verirəm. Bir qocaman qartalın qanadları dayandı, o bir daha qıy vurub dağlardan keçməyəcək. Dünya öz yerində deyil, yenə səhər oyandı, o vətən dağlarının suyundan içməyəcək. Ah, o bir də göz açıb görməyəcək aləmi, dostlar ilə bir daha gəlməyəcək öz üzə. Sustu onun rubabı, sındı quşun qələmi, yeni-yeni nəfələ boş bir cavab. Ölüm sevinməsin bu. Ömrünü vermir bada, el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirədə qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək